Amerika Kinaş Palata əzası Marco Rubio ve Avon Palata əzası August Pifloger Uyğurlarına münasibetli yeni bir yeni kanun layihesini tanıştırdı. 15. dekabr günü ilan kılınan bu kanun layihesine Uyğur kişilik hukuku münasibetli cezaların təşkürüş kanuni deyip nam verilgen. Kinaş Palata əzası Marco Rubio'nun işhansızın ilan kılınan bəyanatdan qarğanda bu kanun layihesi arqılı Xitay hükümetinin başkuruşuyla hareket kıldığan ve Uyğur kırgınçılığı rol alan Dahua, TND Qatarlı Xitay teknik şirketlerine ceza tedbir koyulup olu diken. Bu yıl İyon ayında tədqiqat şirkəti xalqarağa aşkarlanıp ketken Şincan saxçı hüccetlerdeki sanlıq məlumatların tədqiq qilish asasında Hekvison şirket kameralarından tartıqan körünüşlerinden bəzi Uyğurlarının kolga elinişi səbəb bolğanlıqın ispatlap, məlum bir Uyğur ərinin çət əlgi bağlanğan dəb tutulup ketişi səbəb bolğan kameranın numarını iniqlap çıqqan ikən. Kinaş Palata əzası Marco Rubio'nun işxansızdan çıxırılgan bu kanun layihəsi haqqıdaki bayanatta Xitay Kompartiyası başqurışıdaki pentexnik şirketleri atalmış Şincan Uyğur Abdülmü rayondaki Uyğurlar ve başka Müslüman milletlerine karatkan ırkı xırgınçılıkını texnik bilen təminligenlikini. Bu kanun arqılıq Amerika Maliyyə Ministerliğinin dərhal bu şirketlerine ceza tedbir çıxır işin tələb kılganlıqını bildirib, Biden hükümetine Uyğur ırkı xırgınçılıkı katlaşkan şirketlerine dərhal tedbir kollanışı çakırgan. Avon Palata əzası August Piflogerma Xitay Kompartiyasının her türlük bastırışlarına yardım kılvatkan bundaq texnik şirketleri cazasız kalması gerek deyip eskertken. Amerika hükümeti Uyğurları kartılgan ırkı kırgınçılıkını toxtit için tələb kılvatkan bir vaxtda atalmış Uyğur Abdülmü rayonluq partikomunun muavin sekretarı Jang Junlin Xotendi Junhua milleti eğini texim küçeytiş ve atalmış Şincanda İslamlı Xitaylaştırışına alğı sürüşün tələb kılgan. Xitay taratqullarının xəbərlerde məlum buluşca, Qoşumçı atalmış Şincan Uyğur Abdülmü rayonluq təşviqat bölümünün başlıqlıq vəzifesini orundavatkan Jang Junlin 15 ve 16 dekabr günleri Xotendin Keriya nahiyesi təkşürüşlü bolğan yerlik dairelerine yuqırıqı yol yoruqını bərgən. 24 noyabr Ürümçü otapiti Xitayının yuqum siyasi karşı kən küləmlik narazılıqını kəltürüp çıxarğan dinkin, Jang Junlin Xotendik Kamal karşı narazılıqını kontrol qılışqı məsul bolğan. Çet eldeki Şerh Türkistan vəziyetinin xəbərdar kişiler, Jang Junlin'nin keriyat kılgan sözü Xitay Kompartiyasının 20. kurultaydın ki, onun rayonda yürgüzdüğün siyasetin direk verdiğanlıqını bildirmekte. Atalmış Şincan gezisinin xəbərdə məlum buluşca, Jang Junlin bu səfirdə kişilik hukuk təşkilatları tərpidin məcburi əmgək bazısı edib karlıvatkan keriyatki Tianjin sanayet bağıçısını və uyardık toluqsuz otur məktəbini, şundaqlı Şənbi bazarının tüvən Saybağ kentini közdən keçirib, sanayet bağıçısının işləb çıxırış əhvali, otur başlangıç məktəblərinin oxutuş və yizi kentlərinin dini başquruş xizmetini təkşürüb, Uyğurlarını qatıq kontrol qılış və bikar qoymaslıq, hər xil ügünüşlərgi orunlaşdırış qatarlıq Xitayının Uyğurları qaratqan hər xil saxtı siyasətlərin davamlaşdırışını tələb qılgan. Xitay dairələr qurğan çət əldiki saxçı punktları hər qaysı dövlətlərinin əndisini qozğımaqda. Reuters agentliğinin xəbəri qarğanda İtaliyanın İçki İşlər Ministri 19. dekabr gündük ziyarətidə İtaliyanın Xitay saxçıları və əməldarlarının İtaliya zimində çarılışıq yol qoymaydığanlıqını bildirgən. İspaniyada turuşluq kişilik hukuk təşkilatı bolğan qovduğuçular Xitay çətəldə atalmış saxçı mülazimət punktidən 102-ni qurğanlıqını, bunun 11-i İtaliyada ikənlikini, İtaliyadakı mülazimət punkti 2015-ci ildəki iki tərəfli kilişimini asas qılıb, Xitay saxçılarının İtaliya saxçıları bilən Rim, Milan, Naples və Xitaylar köp oltıraqlaşqan şəhərlərdə birləşmə çarılışqı yol qoyğanlıqı. Amma Xitay bu mülazimət punktidən faydalanıb, bir qısım Xitay köçmənlərə və kişilik hukukdakı öktüçülərə bisim işiltib, Xitay qaytib cinayi javobgarlıq tartılışın tələb qılğanlıqını, bu xil qılmışının qanunsuz ikənlikini bildirib, bu həmkarlıq şəkilləri başqa şəkillərdə yolu qoyulmaydığanlıqını yoki köpəytilməydığanlıqını, Xitay bilən birlikdə çarlaş kilişiminin İtaliyada heç qandaq mülazimət punkt quruş bilən münasibəti yoxluğunu, şundaqla birləşmə çarlaşının 2016-cı ildən 2019-cı ilə qədər 3 il davam qılğanlıqını, keyin Xitay virus yoxumu səbəbli toxtatılğanlıqını təkidləyən. Növbəti Kanada, Amerika ve Germaniyanın öz işçi qalğan nurğun dövlətlər Xitayının saxçı punkti doğrusu təkşürüşünü başlayan. Gollandiya, İrlandiya ve Çexdiki saxçı punkti taqıb etilgən. Türkiye İstatistik İdarisi Türkiye'nin 2021 yıllık nüfusuna münasibetlik sanlık məlumatlarını ilan kılıp, Türkiye'nin umumi nüfusunun 84.680.272 yetkenlikini,
Bunun içində ərlər nüfusunun 42 milyon 428 min və ayallar nüfusunun 42 milyon 252 min 172 kişi ikənliyini uxturğan. 2021 yıl tuğulğan oğul buvaqlar içində Yusuf, qızlar içində Zeynep ismi ən köp salmaqını igiligən ikən. Şundaqla Türkiyədəki ailələrinin 60.7% öz öylərdə turdu ikən.